Hikaye var, deyir, bir insan olur, çox varlı olur, gəlirlər on qonağı olurlar və deyirlər ki, nə yaxşı belə hər şey var, deyir ki, bu da keçəcək. Və sonra bir gün qayıdırlar, görürlər ki, həmin adam çox kasıblayıb və kəndinin ən varlı adamının evində köməkçi olaraq, hamal olaraq işləməyə başlayıb. Gedib deyirlər ki, təəssüf edirik halına və deyir ki, bu da keçəcək, bu da keçəcək. Və bir müddət sonra yenidən həmin kəndə qayıdanda görürlər ki, həmin o kəndin ən varlı adamı ölüb və öz işçisinə, həmin o keçmiş varlı olan sonra kasıblayan adama buraxıb öz bütün mirasını və gəlib görürlər, belədir vəziyyət. Deyirlər, hadi sevindik ki, yenidən qayıtmışsan əvvəlki vəziyyətinə, yenə də hər şeyi əldə eləmişsən və cavabında deyir ki, bax, bu da keçəcək. Və bir gün gəlib görürlər ki, həmin adam ölüb və məzarının üstündə yazılıb ki, bu da keçəcək və deyirlər ki, ölümün də harası keçəcək ki, bu artıq gülməli səslənir. Və bir gün yenidən oranı ziyarət edəndə görürlər ki, sel gəlib və o məzar da keçib gedib. Belə, həyatımızda hər şey yaxşı və pis olmasına baxmayaraq keçir və gedir, əziz tamaşaçılar. Yaxşı yaşadığımız, pis yaşadığımız bütün hadisələr, bütün reallıqlar, bütün xatirələr sadəcə keçir və gedir. Həyatın başlığında özümüz varıq.